Penis əyriliyi dediyimiz kişi cinsiyyət orqanının müxtəlif istiqamətdə olan əyriliyidir. Penis əyriliyi nədən yaranır, hansı problemi yaradır? Bu haqda istərdim qısaca danışaq. Penis əyriliyi əsasən iki cür, yəni anadan gəlmə olaraq və sonradan qazanma olaraq yaranır. Sonradan qazanma uşaq yaşlarında daha çox düzgün aparılmamış sünnətlərdən və s. sonra yaranır. İrəli yaşlarda isə, 40 yaş üzərində isə perun dediyimiz xəstəlik ki formalaşır. Bu penisdə müəyyən ağrı və eyni zamanda cinsiyyət orqanının o cisimləri ki var, onların tərkibində formalaşmış müəyyən sərt toxumalar, yəni biz ona penil plaklar deyirik, sərt bir düyünlər ki yaranır. Bu da daha çox şəkərli diabeti olan xəstələr buna daha çox meyilli olur. Keçirilmiş cinsi travmalar, əlaqə zamanı penisdə olan sıxılma, əyilmə, qırılma və s. bunlar da gələcəkdə bu prosesin başlanmasına bir səbəb olurlar. Hansı ki, bunlar irəlidə əyrilik yaranmasına səbəb olur. Bəs əyrilik olan insanlarda hansı problem yaradar, necə yanaşmalıdır bunlara? Ümumiyyətlə, əyriliyin dərəcəsi önəm daşıyır burada. Əyriliklər əsasən İki problem yaradır. Bir, psixoloji olaraq insanın yaşam tərzinə, həyatına mane olur bunlar. Çünki yalnız onu düşünür ki, burada əyriliyi var, nə baş verəcək? Əsasən biz təcrübədə rastlaşdığımız subay insanlarda, yəni ailə həyatı qurmamış insanlar bunu daha çox özlərinə qapanırlar. Bu mövzuda ciddi bir stresə səbəb olur. Bu mövzu hətta depressiyaya qədər gətirib çıxara bilir ki, mən ailə quranda uğursuzluq olacaqmı, alınacaqmı bu əyriliyi səbəbindən? Və irəli yaşlarda isə peroni. Peronidə isə əyrilik zaman-zaman başlayır və bu xəstəliyin gedişat müddəti təxminən 1 il müddətində çəkir ki, bu 1 il müddətində əyrilik davam edir. Həmin 1 il müddətində biz ümumiyyətlə cərrahi olaraq bir müdaxilə etmirik burada. Xəstəliyin tam sonlanmasını, əyriliyin sona qədər bitməsini gözləyirik. Əyriliyə yanaşma tərzi olaraq isə yalnız psixoloji bir faktorlar həyatını etkilədikdə və əyrilik zamanı cinsi əlaqənin mümkünsüzlüyü və ya çətin əlaqə, bu əyriliyə əlaqəni mümkünsüz edirsə, o zaman əyriliklərin düzəldilməsi göstərişdir. Yəni nəticə olaraq bütün əyriliklər düzəldilməsi vacib deyil və əməliyyat olunmaz, əgər bu insanın həyat tarzına mane olmursa. Bəs necə düzəldilir? Penis əyrilikləri bildiyimiz kimi yalnız və yalnız cərrahi yolla düzəldilir. Hər hansı bir dərmanla əyrilik düzəldilmir tibbdə. Bu əyriliklər müxtəlif növ əməliyyatlar aparılır. Əyriliyin dərəcəsinə görə, istiqamətinə görə önəmi, arxaya mı, yanlara mı və ya eyni zamanda müştərək bir neçə istiqamət olan əyriliklər ki olur. Bu əyriliklərin dərəcəsinə görə, yəni 30 dərəcə üzərində olan əyriliklər çox zaman müəyyən problemlər yaradır. Hansı ki, bunu təcrübədə görməkdəyik və bu əyriliklər planlı şəkildə əməliyyatda düzəldilir. Və qeyd etmək istərdim ki, penis əyrilikləri tam olaraq düzəldilir. Yəni bu əməliyyatlar tam uğurlu əməliyyatlardır və daha çox pasientlər tərəfindən suallar verilir ki, əyrilikdən sonra qısalma olur mu və ya hər hansı başqa bir cinsi zəifliyi yaranır mı? Qısalma çox da müşahidə olunmur. Bu müəyyən növ əyriliklərdə hər zaman penisin alt qisminin əyriliyi qədər saxlanılır. Amma cinsi zəifliyi və ya başqa hər hansı bir fəsad görülməməkdədir. Çünki sadəcə estetik bir işdir və forma olaraq düzəldilir. Ki günümüzdə də bunlar tam uğurla həyata keçirilməkdədir. Və davamlı olaraq bizim bu və ya digər uroloji, androloji mövzularda videolarımızı izləyib bu mövzuda sizlərə çatdırmaq istədiyimiz bilgiləri, sizinlə paylaşmaq istədiyimiz məlumatları əldə etmək istəyirsinizsə, kanalımıza abunə olaraq bizim videolarımızı davamlı olaraq izləməyinizi tövsiyə edərdim.